İmam Həsən aleyhisselam buyurur, anam Zəhra dua eləyirdi, mən də amin deyirdim namazın üstündə. Bir yerə gəldi, dua elədi, mən amin deyə bilmədim. Başın dəydi divar, eşit qəmslə ölsün Həsən ay ana. Ölüncə ürəydə mən ilə qalar bu mühən ay ana. Duası buldu, Allahümme əccil vəfatı səriya. Allah mənim ölümümü tezləşdir deyib qaldım mən amin deyə bilmədim anamın duasına.